Ayrılan vaxt yekunlaşır. Bugün bizim mövzumuz təksu ilə bağlı deyildi. Ümumiyyətlə dedik ki, bugün bayram günündə bu günlə bağlı təbrikləri yazın gəlsin səsləndirək. Bir qonağımız da var idi. Daha doğrusu verişin əvvəlində o idi. Sonradan biz qonaq kimi gəldik. İndi onu dəvət edirik. Novel, gəl qardaş, buyur. Və bir ifa ilə sağlaşacağıq. Ölkənin ən şanlı günündə 28 may Respublika günündə hamımızı bağrımıza basırıq. Sabah defirde olacağıq, ama bugünlük vaxtımız yekunlaşır. Teşekkür ederim her birinize. Yazan elleriniz, bakan gözleriniz var olsun. Biz elə musiqiyle de sizinle sağollaşırıq. Oy mən, Bəhrəli Muğan düzü, Min düzü, Şirvan düzü, gəl gəl işən Azərbaycan. Hər günləri şəfalıdır, köy göldə səfalıdır, hər yanı gülşən Azərbaycan. Ey qızlar üzüm, üzüm Kürqırağında, bin gül açıp gəncəmizin hər budağında. Dost elləri Qarabağında bu qarlıdır, gen çölləri bu torpağın xoş baharlı. Сердце песню просит, чтобы вместе с ней обойти просторы родины моей. Снова сердце песню просит, чтобы вместе с ней смог я обойти просторы родины моей. Шапка, белоснежный город, небо взметнули с города, солнце дарит молодость сада. Учатся, сверкая реки, с детства влюблен навеки я в твою весну, Азербайджан. Argan Vita şampunları ve Bioslim çaylarının sponsorluğuyla Güne Doğru'nu izlediniz.